Her şey yadımdadır. Yaxşı, bəs həmin gecə sənin başından kim zərbə vurdu? Heç kim. Bu dediyinə əminsən? Amma bizə başqa məlumat verilib. Qardaş, mən 100% əminəm. Məni heç kim vurmayıb. Onda niyə qonşuya getmişdin? Bəs necə oldu, başınız zədələndi? Zəhmət olmasa ətraflı məlumat ver. Maşınımın yanında dostum Kazımı gözləyirdim. Elə bu vaxt Firuzə evdən çıxdı. Mənə dedi ki, gəlim kömək eləyim. Nə kömək istəyirdi? Dəqiqdir, eşidirəm səni. Darvazanın yanındakı lampa yanmışdı. Dedi ki, onu dəyişdirməyə ona kömək eləyim. Yaxşı. Sonra mən içəri girdim. O lampanı dəyişdim. Ehtiyatsızlıqdan ayağım ilişdi, yerə yıxıldım. Yerdə qalan yadımda deyildi. Qətiyyən heç nə xatırlamıram. Onda başqa sözə ehtiyac yoxdur. Bu iş elə buradaca bağlamaq olar. Amma bunu bil ki, əgər bundan sonra fikrini dəyişsən, heç nə alınmayacaq. Yox, qardaş, fikrimi dəyişdirməyəcəm. Necə olmuşdursa, hamısını sizə danışdım. Deməli, heç kimə qarşı iddiyə qaldırmırsınız. Yox. Sən neynədin, hə? Niyə bu fürsətdən istifadə eləmədin? Niyə onun tərəfini tutdun? Sənə deməkdən yoruldum. Niyə başa düşmədin? Hey! Nədir? Deyəsən, şillə yeməmiş sakitləşməyəcəksən, ha? Düzün deyirəm də. Mənə bax, onları yenə çağıracam. Yenidən ifadə verərsən. Başa düşdün? Əlişiri həbsilə ettirməyənə qədər sakitləşməyəcək. Yaxşı, gəl. Bəsdir də, eşitdin. Gəl, dedim. Mənə hara aparırsan? Burax qolumu, burax. Gəl, çək məndən. Burax məni. Bu nə deməkdir, Qalib? Məni çox məyus eləyirsən, qardaşım. Mən sənə başqasının arvadına baxma dedim. Sənsə zorla onu əldə eləmək istədin, Qalib. Nəsə olub, qardaş? Yezlə, mən sənə 100 dəfə dedim ki, onu sevirəm. Necə olursa olsun, onu əldə eləyəcəm. Bəsdir, görüm, Qalib. Onu sevdiyini başa düşürəm. Onu əldə eləmək istədiyini də başa düşürəm. Sən deyirdin, Əlişir boşanıb başqası ilə evlənəcək. Bəs indi bu nə hərəkətdir? Bu cür hərəkətlə nə əldə eləmək olar? Qalib, o hələ Ərişirin arvadıdır. Bunu bilirsən, hə? Bilirəm. Bağışda, bilirəm. Amma sevgi gözümü kör eləyib. Sənə axırıncı dəfə deyirəm. Ağlını başına yıx. Yoxsa səndən imtina eləyəcəm. Mənə başqalarının arvadına baxan qardaş lazım deyil. Beləsinin olmağındansa, heç olmamaq yaxşıdır. Bu nə məntiqə, nə qanuna, nə də dinə uyğun gəlir. Başa düşdüm. Yaxşı, bir də belə şey olmayacaq Yezinə. Sənə söz verirəm. Yox, indi söz verməyəcəksən. Bundan sonra hər addımını mənlə məsləhətləşəcəksən. Başa düşdün? Başa düşdüm. Bax, indi Əlişirə qarşı iddia qaldırmaqla mümkün olsa onu həbs elətdirmək istəyirsən. Elədir? Elə deyil. O içərdə də məndən canını qutara bilməyəcək. Heç olmasa həbsxanada tanışlarım var, düzdür? Heç olmasa bu işdə mənə kömək eləyərsən də? Qalib, qardaşım, mən sənə deyirəm, dayan. İndi ona qarşı iddia qaldırsan, araşdırma vaxtı məlum olacaq ki, əslində, səni Gülnarə vurub. Bu da o deməkdir ki, ona təcavüz eləmək istədiyinin üstü açılacaq. Bilirsən, bundan sonra nə olacaq? Nə olacaq?
sənin özünə qarşı cinayət işi açılacaq. Bəs hər şeyin üstü açılsa necə? Düzdür, əl işi rüsvay olacaq. Bəs sən necə? Sən rüsvay olmayacaqsan? Sənin şərəfin yoxdur, qardaş. Axmaqsan. Niyə ağlın çatmayan işə burnunu soxursan? Səsin dünyanı başına götürüb. Bilirsən, qardaşın nələr eləyib? O Gülnarəyə təcavüz eləmək istəyib. Gülnarə isə özünü müdafiə eləyərək qaçıb. Əgər Daxili İşlər Nazirliyi bu işi araşdırsa, bilirsən axırı necə olacaq? Əlişir yox, qardaşın həbsə düşəcək. Mənə bax, Zəri. Əziz qardaşın xəstəxanadadır. Yaxınlarda atası ölüb deyə. Susuram. Sənsə həddini aşırsan. Əgər bundan sonra bir dəfə belə sənin səsini eşitsəm, məndən yaxşılıq gözləmə. Başa düşdün? Sənin bir dəfədən başa düşməyin üçün hər şeyi açıq aydın danışdım. Bir də izah eləməyəcəm. Başa düşdün? Sən nə dedin? Qalib onu zorlamaq istəyir. Yum ağzını! Niyə qışqırırsan? Ay Allah! Niyə o? Niyə o? Hə? Gedək. Səsin çıxmasın.